Səhər vaxtınız xeyir. Əgər siz hər hansı bir problemlə üzləşmisinizsə, əmin olun ki, komandamız çıxış yolunu tapmaqda sizə kömək edəcək. Amma bunun üçün siz probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/ ünvanına məktub yazmalısınız. Məktubda adınız, soyadınız və əlaqə telefonunu göstərməyi unutmayın. Hələlik isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonslarını təqdim edirik. Buzovna sakinləri problemə niyə üz tutdular? COVID-19 peyvəndə olunacaq şəxslərin nəzərinə. Diqqətiniz bizdə olsun. Tamaşaçılarımız arasında veteran kitabçasını almaq prosesində qanunsuzluqla qarşılaşdığını iddia edənlər var. Konkret olaraq belə faktı olanlar, qanunsuzluqla qarşılaşdığını hesab edənlər bizə məktubla müraciət edə bilərlər. Probleminizi dinləyib işıqlandırmağa söz veririk. Buzovna sakinləri 30 ildir ki, istilik sistemindən məhrumdular. Əməkdaşımız Fariz Osmanov sakinlərin problemini araşdırıb. 111 saylı mənzil kommunal istismar sahəsi sakinlərin evində tezliklə istilik sisteminin bərpasına söz verib. Niyə görə gecə uşaq yatanda 3 dənə ay yorğana deyəl örtməliyəm? Bir dənə pletka qızdırmayır, birinci mərtəbədə mənim evim. Niye soyuqdan dona-dona biz niye plastik ayda 80 mad, 100 mad, 120 mad biz ancaq işıq pulu nədir yandırmaqdan ötürü 120 mad hər ay asandır bu indiki vəziyyətdə. Bakı şəhəri Buzovna qəsəbəsi Rasim İmanov küçəsinin 4-cü binasında yaşayan sakinlər uzun illərdir həllini tapmayan istilik problemindən şikayətçidir. Belə ki, binada ümumi istilik sistemi yoxdur. Sadəcə, imkanlı vətəndaşlar qazla çalışan istilik sistemlərindən istifadə edərək evlərini istiliklə təmin edir. Bu da təxminən 200-dən çox ailənin yaşadığı binanın 30%-ni təşkil edir. Digər ailələr isə ya soyuqdan donur, ya da elektrik enerjisi ilə çalışan müxtəlif məişət əşyalarından istifadə edirlər. Bu isə əlbəttə ki, artıq xərc və təhlükə deməkdir. Birinci mərtəbə bilirsiniz ki, soyuqdur. Çox soyuqdur ya. Altda heç nə yoxdur. Bax, soyuq nə qədər, bax, yandırıq, nə qədər işıq pulu veririk biz. Bu lazımdır. Gəlsinlər bir əncam çəksinlər də. Xarabalıq bir ev işıq almışıq, abadlaşdırmışıq. Amma ki, indi atapliniyə gücümüz çatmayıb. 90-cı ildən bəri istiliyimiz yoxdur. Atapliniyəmiz daha doğrusu yoxdur, kəsilibdir. Ay, hər ildə də söz verirlər, ay, bu il düzələcək, o il düzələcək. O ildən bir ilə heç nə yoxdur, imkanımız da yoxdur bu soyuqda. Məsəl üçün, bu atapliniyədini özümüz də düzəldə bilmirik, gücümüz çatmırıq, pensiyanı neyirik. Uşaqlar bana məktəbə gedib gəlir, evdə palto ilə gəzir. İstəyirsən, baba, daha açın, gedin evə baxın. İmkansız ailəm, nə pensiyalam, nə işləyirəm. Evimiz çox pis vəziyyətdədir. Qıfar birinci mərtəbədə yarıya çənləmişdir. Evimiz soyuqdur. Qutqa ilə gəzirik, yatanda da 3 radial örtürük. İstəyirəm ki, evimiz isti olsun. Bina sakinləri artıq bu məsələnin birdəfəlik həll olunması üçün aidiyyəti qurumlardan yardım istəyir. Məsələ ilə bağlı üst tutduğumuz bir neçə qurum bizi 111 saylı mənzil kommunal istismar sahəsinə yönəltdi. Sahənin rəisi Zaman Qaribov isə vəzifəyə yeni gəldiyini qeyd etdi. Sakinlərdən aldığım məlumata görə 1990-cı ildə qaz təchizatının zəif olduğundan mənzillərə istilikini təmin edə bilmədiklərinə görə qazanxananın fəaliyyəti dayandırılmışdır. Bununla bağlı binaya gedən istilik xəttinin təmiri olmaq üçün Azər İstilik Səhmdar Cəmiyyətinə müraciət olunacaqdır. Ümid edirəm ki, tezliklə bu məsələ aradan qaldırılacaqdır. Belə, Buzovna sakinləri, biz də sizin kimi ümid edirik ki, Zaman müəllim bu işi zamanın öhdəsinə verməyib, tezliklə bu məsələni həll etməyə çalışacaq. Şabranda Meşə Fonduna aid ağacları kəsərək təbiətə ziyan vuran şəxslər saxlanılıb. Onlar ərazidə xidmət aparan polis əməkdaşları tərəfindən saxlanılaraq rayon polis şöbəsinə gətiriliblər. Şabran rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində rayonun Qorğan kəndi ərazisində yerləşən meşə masivindən qanunsuz olaraq ağac kəsməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Bunlar rayon sakinləri Rəsul Əmrullayev, Səxavət Ağayev, Həzrət Quliyev və Qalib İsmiyevdir. Aparılan tədbirlərlə məlum olub ki, həmin şəxslər meşə masivində yetişən yaş gövdəli fıstıq ağaclarını kəsərək Rəsul Əmrullayev və məxsus zil 131 markalı yük avtomobili ilə daşıyıblar. Dəstə üzvləri polis əməkdaşları tərəfindən saxlanılaraq rayon polis şöbəsinə gətiriliblər. Dindirilmə zamanı saxlanılan şəxslər törətdikləri əməli etiraf ediblər. Hazırda faktla bağlı Şabran rayon polis şöbəsində araşdırılır.
araşdırmalar aparılır. Sırada gələn reportajımız daha çox COVID-19'a qarşı peyvənd etdirmək istəyənlərin diqqətini cəlb edəcək. Belə ki, virus əleyhinə vaksinasiyanın növbəti mərhələsinin nizamlı təşkil olunması məqsədilə randevu.its.gov.az adlı sayt yaradılıb. Randevu sistemi 65 yaş və üzəri, həmçinin son 1 il ərzində COVID-19 analiz nəticəsi pozitiv olmayan vətəndaşlar üçün nəzərdə tutulub. Artıq yaşı 65-dən yuxarı vətəndaşlarımız, həmçinin son 1 il ərzində COVID-19 analiz nəticəsi pozitiv olmayanlar 5 fevral 2021-ci ildən etibarən randevu.its.gov.az internet ünvanına daxil olub qeydiyyatdan keçməklə vaksinasiya olunmaq üçün ən yaxın tibb məntəqəsini seçə bilərlər. Qeydiyyatdan keçən vətəndaş şəxsiyyət vəsiqəsinin seriya və nömrəsini, mobil nömrəsini qeyd etməlidir. Daha sonra vətəndaşlara SMS vasitəsilə məlumat veriləcək və onlar peyvəndin birinci dozasını vurdura bilərlər. Onlayn növbə xidməti vətəndaşların vaxtına qənaət etməyə imkan yaradır. Belə ki, onların bilavəsdə peyvənd məntəqələrində gözləmə növbəsində sərf edəcəkləri vaxtı minimuma endirir. Vaksinasiya strategiyasına əsasən birinci mərhələdə 65 yaşdan yuxarı şəxslərin sözü gedən elektron xidmətdən istifadəsi nəzərdə tutulmuşdur. Vətəndaş qeyd edilən randevu vaxtını və ya məntəqəni dəyişmək istədikdə göstərilən prosesi yenidən icra etməlidir. Gün ərzində 3 dəfə randevu dəyişikliyinə icazə verilir. İkinci dozanın vurulma tarixi və digər zəruri məlumatlar vətəndaşlara tibb məntəqəsində təqdim edilən məlumat formasında öz əksini tapsa da, əlavə olaraq SMS vasitəsilə ikinci dozanın vurulma tarixi təkrar bildiriləcək. Saytda istifadə qaydaları ilə bağlı təlimat da yer alıb. İstənilən vətəndaş həmin təlimatı yükləyib qaydalarla tanış ola bilər. Təyin olunan vaxtda tibb müəssisəsinə yaxınlaşdı vətəndaş qeydiyyatçıya şəxsiyyət vəsiqəsini təqdim etməlidir. Onu da qeyd edim ki, elektron xidmətdən hər hansı bir səbəbdən istifadə edə bilməyən şəxslər rəsmi qeydiyyatda olduqları ərazidə üzrə poliklinikalara zəng edərək onlara elektron növbə sistemi tutulması üçün yardım etməyi rica edə bilərlər. Qeyd edək ki, fevralın 8-dən etibarən COVID-19 əleyhinə vaksinasiyanın növbəti mərhələsi başlayacaq. Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq fevralın 8-dən etibarən COVID-19 əleyhinə vaksinasiyanın növbəti mərhələsi başlayacaq. Bu mərhələnin nizamlı təşkil olunması məqsədi ilə yaradılan randevu.its.gov.az internet saytı yaradılıb. Saytda 3 qurumun adı göstərilib. Səhiyyə Nazirliyi, İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi. Sistemdə göstərilir ki, ilk növbədə 65 yaşdan yuxarı, həmçinin son 1 il ərzində COVID-19 analiz nəticəsi pozitiv olmayan vətəndaşlar üçün nəzərdə tutulur. Sistemin necə işləyəcəyindən, onlayn qeydiyyatdan keçməkdə çətinlik çəkə biləcək yaxşılı insanların hara müraciət etmələri ilə bağlı məlumat toplamaq istədikdə, təəssüf ki, adı qeyd olunan 3 qurumdan heç biri bu məsələdə köməklik göstərə bilmədi. Bizi maraqlandıran suallara cavablandıracaq şəxsi tapmaq üçün demək olar ki, günün sonuna da çalışdıq və nəhayət ki, təbibin infeksiyon xəstəliklər üzrə işçi qrupunun üzvü həkim infeksionist Vüsalə xanım Yaşar bugün studiyamızın qonağıdır. Xoş gördük Vüsalə xanım. Xoş gördük. Əslində düşünürəm ki, çox adi bir məsələ idi və bu üç qurumdan biri bizə hər hansı bir əməkdaşı, məsul şəxsi göndərə bilərdi. Amma bir qədər çətinlik çəkdi və çox sağ olun ki, dəvətimizi qəbul edib gəldiniz. Təşəkkürlər. Ümumiyyətlə, ikinci mərhələ nəzərdə tutulur və bununla bağlı qeyd etdiyim kimi bu sayt yaradılıb. Saytın məqsədi nədir? İlk başda dəvətiniz üçün təşəkkürlər. Qeyd edeyim ki, bildiyiniz kimi bizim COVID-19-dan qurtulmağımızın tək açarı vaksinasiyadır. Bütün dünyada olduğu kimi ölkəmizdə də vaksinasiyanın nə qədər sürətli və nə qədər böyük əhali hissəsinin əhatə etməsindən asılı olaraq biz pandemiyaya qalib gələcəyimiz haqqında bir fikir yürüdə biləcəyik. Və ilk başda olaraq bildiyiniz kimi vaksinasiya tibb işçiləri arasında başlanıldı. Ortalama 70% tibb işçilərinin birincili peyvəndləməsi artıq baş tutub, amma bilirsiniz ki, peyvəndləmə 2-3 həftə aralıqla 2 inyeksiya şəklində həyata keçirilir. İkinci mərhələ
mərhələdə isə xüsusi risk qrupunda olduqlarına görə 65 yaş üzəri vətəndaşlar cəlb olunur. Onlar hansılar ki, son bir il ərzində portalda COVID-19 keçirməsinə aid, yəni analiz nəticəsi pozitiv olmayıblar. Bəzi insanlarda əlamətlər olsa belə analiz verməmişdilər, bunu da qeyd eləmək lazımdır. Ailə üzvlərində COVID-19 olub, təmaslı olub və əlamətləri sonradan müşahidə olunan insanlar da var idi ki, bunlar da xəstəliyi keçirmiş insanlardı, amma onlar test vermədiyinə görə adları yoluxmuş insanlar siyahısında deyildi. Bu insanların vaksinasiyaya cəlb olunması, onların hamısının yəni peyvəndlənməsi yaşadıqları ərazi üzrə qeydiyyatda olduqları yəni poliklinikalarda həyata keçiriləcək. Sayt üzərindən qeydiyyatdan keçə bilməyəcəklərsə ki, az öncə qeyd etdiyiniz kimi o qrup insanlar, yaşlı insanların ola bilər ki, internet istifadəsi ilə bağlı problemləri olsun, anlamasınlar. Bəzilərinə gənc ailə üzvləri təbii ki, köməklik göstərəcək. Çoxsunun evində vardır gənclər. Amma mümkün olmadığı halda onlar öz poliklinikalarına müraciət edə biləcəklər. Yəni orada da qeyd olunubdur orada ki, yəni hər halda burada yaşayış yerindən söhbət edir. Bəli, yaşadıkları yerə nəzarət olunan sahə poliklinikalarına müraciət edəcəklər və onların sahə həkimləri onları qeydiyyata alacaq. Qeydiyyat nəyə görə vacibdir? Xəstələrin peyvəndə əks göstərişinin olub-olmaması da təyin olunmalıdır. Onu necə müəyyən edəcəklər? Heç bir xəstəliyin bilirsiniz ki, peyvəndin əks göstərişləri var, mütləq əks göstərişləri var və keçici əks göstərişləri var. Mütləq nədir? Yəni, bəzi qrup insanlar hansı ki, immunsupresiv müalicənin altındadılar və yaxud da onkoloji kimyoterapiyanın altındadılar, bu dönəmdə olan insanlar və yaxud da 18 yaş altı, necə ki, biz onları əvvəlki əks qruplarda tibb işçilərinin peyvəndləməsinə nəzərə alırdıq. Bundan əlavə isə müvəqqət əks göstərişləri olan insanlar var. Xəstəliklərin kəskin dönəmində olan insanlar. Bu həm infeksiyon və həm də qeyri-infeksiyon xəstəliklərin kəskin dönəmində olan insanların müvəqqəti peyvəndləmədən kənar qalması nəzərdə tutulur. Amma həmin o dönəmi keçdikdən sonra ondan sonra təkrar yəni normallaşdıqdan sonra vəziyyət peyvəndə cəlb oluna bilərlər. Bunları dəyərləndirmək üçün onları mütləq sahə həkimləri görməlidir, peyvəndə uyğun olub-olmadıqlarını təyin etməlidir. Ondan sonra onlar vaksinasiyadan keçəcək. Müsələ xan, peyvəndlənmə evdə aparılacaqmı, yoxsa həmin şəxslər gəlməlidir? Mütləq peyvəndlənmə tibb məntəqəsində aparılmalıdır. Çünki peyvənddən sonra bildiyiniz kimi ola biləcək bütün inyeksiyalardan, bütün preparatlardan sonra ola biləcək allergik reaksiyaların qarşısının alınması yalnız tibb məntəqəsində mümkündür. Ona görə xəstələr, xəstə deməyək, vətəndaşlar vaksinasiya olunmağa gəldikləri zaman onlar vaksinasiyadan sonra müəyyən zaman aralığında tibb məntəqəsində nəzarətdə olurlar. Əgər heç bir allergik reaksiya, heç bir problem görülmürsə, bu zaman evə göndərilirlər. Hər halda orada bir hər hansı saat 15-30 dəqiqə arası nəzarət olur. Yəni evə getdikdən sonra gün ərzində hər hansı bir reaksiya qarşılaşa bilərlər. Bəli, 2 sutka mütləq ki, biz digər peyvəndlərdə də olduğu kimi xəstələrlə telefon əlaqəsində oluruq. Yəni 2 sutka ərzində görülə biləcək bütün şikayətlərini sahə həkimlərinə telefonla bildirə bilərlər. Ciddiyyət müşahidə olunan hal olarsa mütləq yəqin ki ya dəvət olunacaqlar ya da onların evlərinə sahə həkimləri gedib yerində müayinə edəcək böyük ehtimal ki. Həmin saytın yaradılmasının məqsədi istərdim bunu vurğulayasınız. Yəni bu tənzim nədən irəli gəlir? Əslində yəni, texnologiyanın inkişafı bu deməkdir ki, bizim işimiz asanlaşmalıdır. Biz mühəm qeydiyyatdan keçmək üçün poliklinikaya gedək, sonra vaksinasiya olunmaq üçün poliklinikaya gedək. Bunlar əslində zaman alan və günün tələbinə uyğun vərdişlər deyil. O baxımdan bir tərəfdən də düşünsək ki, hər kəsin demək olar ki, evində gənclər və internetdən istifadə qabiliyyəti olan insanlar var. Mən elə gəlir ki, bu bizim vətəndaşların işini yüngülləşdirəcək, yüngülləşdirmək üçün nəzərdə tutulub həm də. Yəni, qeydiyyatdan keçməyənlər birbaşa həmin qeydiyyatda olduğu nömrələri də var. Çünki məsələyə müraciət edərək. Bəli, çünki bildiyiniz kimi Səhiyyə Nazirliyinin saytında hər kəs öz yaşadığı ərazini qeyd etməklə həmin əraziyə baxan poliklinikanı açıq-aşkar görə bilir. Yəni, bəzi insanlar deyə bilər, mən bilmirəm hansı poliklinika cavab dəkdi, hara getməliyəm. Səhiyyə Nazirliyinin saytında da bu barədə informasiya var. Baxıb görə bilərlər, həm zəng etmək olar, həm də bilirsiniz, COVID-19-dan öncə də biz sahə həkimlərimizdən kontakt olurduq, digər səbəblərdən də, digər xəstəliklərlə də bağlı, xüsusilə də 65 yaş üzəri insanlar bunlara daha ciddi nəzarət olunur.
olunur bu yaş grubunda olan insanlara. Onlar büyük ihtimal ki sahə həkimləri artıq məlumatlandırıblar, amma sistemdən keçmə bu işi biraz daha yüngülləşdirəcəkdir. Biz bilirik ki, peyvənd vurdurmaq o demək deyil ki, o xəstəliyə qətiyyən yoluxmayacaq. Burada o məqam da var ki, daha asan şəkildə keçirəcəksən və fəsadları olmayacaq. Hər halda burada da belədir. Belə deyək, peyvəndin müsbət tərəflərindən biri onun inaktiv olmasıdır. İnaktiv olması o deməkdir ki, biz peyvənddən çox güclü yan etkilər gözləmirik. Amma peyvəndin qoruyuculuğu mövzusu var. Bildiyiniz kimi biz COVID-19'a qalib gəlmək üçün bu proses çox sürətli getdi. Yəni peyvəndin 3-cü faz çalışmaları tamamlanmadı və bunlar buna zaman belə yoxdur. Çünki biz ölümlə qarşı-qarşıdayıq. Böyük insan itkisinə səbəb ola bilir bu infeksiya. Ona görə də etkisi, yəni ən zərərsiz preparatlar rahat şəkildə istifadəyə verilə bildi. Və belə deyək, qoruyuculuğundan asılı olaraq bu bizim immun sistemimizin vaksinasiyaya verdiyi cavabdan da asılı olacaq. 60-90% arasında bir qoruyuculuq gözlənilir və ilk vaksinasiyadan sonra deyil, ikinci dozanı aldıqdan sonra hətta ilk dozadan hesablasaq, ortalama 60 gündən sonra bizdə 60-90% ehtimalla qoruyuculuq yaranacaq. Ona görə də biz peyvənd olunduqdan sonra belə çox rahat davrana bilmərik ki, mən peyvənd olunmuşam, mən artıq yoluxmayacaq, mən bütün müdafiə tədbirlərindən canımı qutara bilərəm, yəni heç bir şey eləməyim, maskasız havaya çıxım. Yəni bu tədbirlərə yenə də əməl etmək lazımdır. Amma yoluxma ehtimalımız ən az 60% belə azalırsa, bu infeksiya üçün xüsusilə də risk qrupunda olan insanlar üçün bu böyük göstəricidir əslində. Demək ki, onda növbəti mərhələlər də gözlənilir. Biz hələ ki, vaksinin qoruyuculuğunun nə müddət olacağını belə bilmirik. Ümid eləyirik, çox arzu eləyirik ki, heç olmasa 1-2 il qoruyuculuq olsun. Bilirsiniz ki, biz qrip əleyhinə peyvənddə bunu 1 il sayırıq və 1 ildən sonra mütləq yeni peyvənd təkrarlanır. Eyni şəkildə olsa bu əslində uğurlu sayıla bilər. Az əhali qrupunu əhatə etməyə başlayacaq. Çünki zəncir qırılacaq və daha insanların bir-birini yoluxdurma ehtimalı azalacaq və bu ehtimal azaldıqca təbii ki, biz daha az mutasiyaya məruz qalmış virusla qarşı-qarşıya olacaq və daha az insan yoluxduqca ölüm faizdə daha aşağı düşəcək. Yeri gəlmişkən, indi siz də qeyd etdiniz, yəni bu virus mutasiyaya uğrayıb və indi yeni Britaniya ştamı var. Bəli. Deyilənə görə vurulan vaksinlər həm də bu ştamdan da qoruyacaqdır və ümumiyyətlə digər mutasiya uğrayan virusdandır. Nə qədər düzgündür bu? Belə deyək, biz hələ ki COVID-19 o qədər yeni infeksiyadır ki, nə müalicəsində, nə ondan qorunmada, nə vaksinasiyada 100% effektli heç bir fikir söyləmək mümkün deyil və yaxud da öncədən ehtimal yürütmək heç demək olar ki, mümkün deyil. Əgər bu ştamın bizim ölkəyə çox adam o sual verir, gələcəkmi, bizə də yoluxacaqmı? Yəni, biz dünyadan təcrid olmuş bir ölkə deyilik. Bizdə də olma ehtimalı var. Amma qaydalara əməl etməklə və yaxud da vaksinasiyaya biraz daha həssas yanaşmaqla, daha ürəkli yanaşmaqla bu işi rahatlaşdıra bilərik. Yəni, düzdür, görülən tədbirlər bizə ümid verir ki, biz bu mutasyon ştamlara yoluxmayacaq. Əslində, bu ştamların hamısı immun supresiv insanlar üçün, onkoloji xəstələr üçün, 65 yaş üzəri insanlar üçün, kronik xəstəliyi olan insanlar üçün təhlükəlidir. Amma bu tərəfindən baxmayaq mövzuya. Onsuz da viruslar həmişə mutasiya edirdilər, həmişə də mutasiya edəcəklər. Biz bundan qorunma yollarına daha diqqətli yanaşsaq və vaksinasiyanı sürətli və geniş əhali kütləsini əhatə etməklə həyata keçirə bilsək, ümid eləyirəm ki, mutasiyon ştamlar bizim üçün problem olmayacaq. Xarici vətəndaşlar necə? Həmin o adını qeyd etdiyimiz saytdan keçə biləcəklərmi? Yoxsa bunlarda vəziyyət bu qədər başqa cür olacaq? Bildiyim qədər ilə yalnız Azərbaycan vətəndaşları üçün nəzərdə tutulub, amma Azərbaycanda yaşayıb qeydiyyatı olan insanlar var. Yəni, burada poliklinikalarda qeydiyyatda olan böyük ehtimal ki, onlar da həyat olunacaq. Onlar da bizdə çünki tibbi xidmətləri alırlar. Çox sağ olun. Təşəkkür edirəm dəvətinizi qəbul edib. Gəldiyinizə görə və suallarımızı cavablandırdığınıza görə. Çox sağ olun. Bizdən bugünlük bu qədər. Sabaha dək sizinlə sağollaşırıq. Siz isə problemlərinizlə bağlı məktublarınızı bizə göndərməyi unutmayın. Sağ olun, salamat qalın.